Azərbaycanın müstəqilliyi dövründəki hərb tarixinə 4 günlük müharibə kimi daxil olmuş aprel döyüşlərindən 2 il keçir. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecə və gün ərzində bütün cəbhə boyu Azərbaycan mövqeləri və yaşayış məntəqələri Ermənistan silahlı qüvvələrinin güclü artilleriya atəşinə məruz qaldı. Nəticədə 2 dinc sakin həlak oldu, ona yaxına yaralandı. Ermənistan tərəfinin təxribatına cavab verilməsi, hücumun qarşısının alınması, mülki əhalinin təhlükəsizliyinin təmin olunması məqsədi ilə Azərbaycan Silahlı Qüvvələrinin komandanlığı Ağdərə, Tərtər, Ağdam və Xocavənd Füzuli istiqamətində təxirə salınmaz cavab tədbirlərinin keçirilməsi barədə qərar qəbul etdi. Mən orada tabur komandir kimi xidmət aparırdım. Bizim postları və sakinləri atəşə tutuldu. Biz qarşılıq atəşinə cavab düşməni susturduq və onlar başladı təzədən bizim bölməmizin üstünə hücuma keçməyə. Bizim öz ordumuzun, qüvvələrimizin ayıqlığı, sayıqlığı nəticəsində düşmənə əks həmlə zərbələr vurduq. Onları itkiyə üçəri olaraq geri çəkməyə məcbur etdik. Döyüş nəticəsində Goranboy rayonu və Naftalan şəhərinə təhlükə yarada biləcək Talış kəndi ətrafındakı yüksəkliklər, eləcə də Seysulan məntəqəsi erməni silahlı qüvvələrindən təmizləndi. Horadiz şəhərinin düşmən təhlükəsindən qorunması məqsədi ilə Füzuli rayonu istiqamətində yerləşən, geniş ərazini nəzarətdə saxlamaq imkanı verən strateji əhəmiyyətli Lələtəpə yüksəkliyi də işğaldan azad olundu. Biz də həmin hücumun qarşısını aldıq və əks hücum təşkil elədik. Düşmən bunu görəndə, yəni ki, onun bizə gücü çatmayacağını görüb, öz mövqələrini, silahlarını hamısını atıb qaçdı və orada nə qədər düşmən sıradan çıxdı. Biz niyə belə hücuma keçə bildik? Niyə? Siz görsəniz idi orada olan zabitlərin, əskərlərin ruh yüksəliyini. Biz neçə ildir bu anı gözləyirdik. Məğlub duruma düşməsinə baxmayaraq erməni ordusu verdiyi itkilərlə barışa bilmirdi. Çox sayda canlı qüvvə və silah sursat itirən işğalçı Ermənistan əldən verdiyi mövqələri qaytarmağa çalışırdı. Nəticədə növbəti həmlədə düşmən ona yaxın tank, həmçinin canlı qüvvə sarıdan xeyli itki verdi. Bu döyüşlər bir daha Ermənistan ordusunun acınacaqlı durumda olduğunu sübut etdi. Məlum oldu ki, düşmən ordusunun maddi texniki bazasını, təchizatını yalnız dünyanın ən geridə qalmış ölkələri ilə müqayisə etmək olar. Aprel döyüşləri uzun illər erməni ordusunun güclü ordu olması haqqında, yüksək müdafiə qabiliyyətinə məlum malik olması haqqında olan xülyanı, mifi darmadağın elədi. Və aprel döyüşləri sübut elədi ki, güclü ordu Azərbaycan ordusudur və istənilən vaxt erməni ordusu adlanan o işğalçı törtöküntünü darmadağın eləyib torpaqlarımızdan çıxarmaq qüdrətinə malikdir. Qısa müddətli bir döyüş yox, düşmənə sarsıdıcı, öldürücü və həlledici zərbə olan bir döyüş haqqında düşünməliyik ki, düşmən artıq belə deyək, az bir ərazini yox, bütövlükdə Azərbaycan ərazisini tərk eləmək məcburiyyətində qalsın. Qısa müddətdə həyata keçirilən sürətli əks həmlə zamanı erməni birləşmələrinin uzun illərdən bəri mühəndis istehkam baxımından möhkəmləndirdiyi birinci müdafiə xətti cəbhənin bəzi istiqamətlərində yarıldı. Eyni zamanda strateji əhəmiyyətə malik bir neçə yüksəklik və yaşayış məntəqəsi Ermənistan silahlı qüvvələrindən tam azad olundu. Düşmənin strateji baxımından əhəmiyyətli Madagiz məntəqəsindəki hərbi bazasının qərargahı dəqiq zərbələrlə dağıdıldı. Aprelin 5-də saat 12-dən etibarən Azərbaycan-Ermənistan qoşunlarının təməs xəttində tərəflərin razılığı ilə əməliyyatlar dayandırıldı. Bu döyüşlər bütün dünyaya göstərdi ki, Azərbaycan Ermənistanın təxribatlarına hər zaman layiqli cavab verməyə qadirdir. Azərbaycan silahlı qüvvələri öz gücünü nümayiş etdirdi və yenə də Azərbaycan dövlətinin səbrlə, təmkinlə məhz sülh danışıqlarına üstünlüyü verdiyini göstərdi. Çünki təxribatların qarşısını ala bilərik. Azərbaycanın istəyi məhz sülh yolu ilə bu münaqişəni həll eləmək, baxmayaraq ki, bizim istənilən hərbi əməliyyat keçirməyə gücümüz var. Aprel döyüşlərində Azərbaycan ordusunun böyük üstünlüyü olub. Üstünlük yalnız maddi texniki baza və müasir silah-sursatla bağlı deyildi.
Bu üstünlüyü şərtləndirən əsas amil əskərdən tutmuş generala dək hər kəsin öz doğma torpaqlarının azad edilməsi uğrunda döyüşməsi oldu. Buna görə də hər bir hərbi qulluqçu son damla qanına dək əzimlə mübarizə apardı. Azərbaycan əskəri göstərdi ki, Azərbaycan əskəri üçün keçilməz müdafiə xətti yoxdur və Ahanyanın o keçilməz müdafiə xətti qısaca bir zamanda yarılıb və Azərbaycan əskərinin qabağında və ordunun qabağında qoyulan o istiqamətdə döyüşən bölmələrin qabağında qoyulan tapşırıqlar tam şəkildə yerinə yetirilmişdir. Bu bir daha bizim əskərlərimizin, bizim cəmiyyətimizin ruh yüksəkliyini və Azərbaycanlı üçün, Azərbaycan vətəndaşı üçün, Azərbaycan əskəri üçün Qarabağ məsələsi nə qədər vacibdir, nə qədər önəmlidir bir daha göstərdi. Ümumilikdə aprel döyüşləri zamanı Azərbaycan Silahlı Qüvvələri düşmənin 30-a dək tankını məhv edib. Bəzi məlumatlara görə qarşı tərəfin canlı itkisi 320-yə yaxın olub. 500-dən artıq düşmən hərbçisinin isə yaralandığı bildirilir. Azərbaycan ordusu aprel döyüşləri zamanı 2000 hektardan artıq ərazini işğaldan azad edib və əməliyyat baxımından daha çox ərazi isə Azərbaycan ordusunun nəzarəti altına keçib. Aprel döyüşləri bir daha Azərbaycan ordusunun gücünü və döyüş qabiliyyətini Ermənistana, eləcə də bütün dünyaya göstərdi. Azərbaycanın əskər və zabitləri sübut etdilər ki, Ali Başkomandanın əmri ilə istənilən an döyüşə atılıb, işğal altındakı torpaqlarımızı azad etmək qüdrətindədirlər. Fərəz Sabirqızı, Elmira Musazadə, Firuz Rəhimov, Naib Hacıyev, CBC.